Qəhrəmanlıq göstərmişdi. Bir neçə medallar almışdı. Yaralanıb ama geri dönməmişdi. İcazənizlə mən əmmin tarixini həsr etdiyim şeiri söyləmək istəyirəm. Boğaz düyümlənər, daha gəlməzsiniz. Necə deyəsən ki, əmin şəhiddir. Hər şeyə dözmüsən, sən buna da döz. Necə dözəsən ki, əmin şəhiddir. Əmin bu gecə yuxuma girib. Deyən qardaşı qızına verin bu xəbəri. De ki, əminin nəşi sərilib. Vətən torpağına dünəndən bəri. Üzük barmağına təzə taxılıb. Al qana boyanıb yazdığı məktub. Nişanlım vətən üçün qanlara xıdıb. Sonunda şəhidlik zirvəsini dadıb. Sən ölməmisən, şəhid olmuşsan. Şəhidlər ölməzdir, ey vətən oğlu. Adınla tarixdə bir iz qoymuşsan. Vətən bölünməzdir, ey vətən oğlu. Payız gəlib yenə gözüm yaşlıdır. Neçə-neçə şəhid verdim, ağladım. Soruşmayın, niyə gözüm yaşlıdır? Mən şəhidimə laylay deyib ağladım. Qurban olum sizdə olan dəfə. Göz yaşımı sildim, sildim ağladım. Bugün sizi vətən bildim ağladım. Ağlama, ağlama şəhid anası. Burada sənin bir balan yatır. Vətən uğrunda canından keçən İsmail adlı bir şəhid yatır. Namərd gülləsi dəydiyi anda vətən evladları onu səslədi. Anasına çatmadı İsmailin səsi. İsmail şəhid olduğu anda. Ey şəhidin anası, sən ey vəxtə vər qadın. Qorxursan ki, anasız qalar orada evladın. Zərrə narahat olma. İsmailin anası var. Bu İsmail anasının nə qədər balası var. Elə anadır ki, ona nə zərhət var, nə də zərhət. İki dünya xanımı Zəhra ya Muhammed. Xoş oğlunun alma Zəhra ona vay deyib. Həmin dilli Həsənə Həsəynə laylay deyib. Zəhra zamin dayanıb şəhidlər anasına. Balası da əmanət Peyğəmbər balasına. Həzrəti Peyğəmbərin balasıdır Hüseyin. Cənnət cavanlarının ağasıdır Hüseyin. Heç narahat olma ey şəhidin anası. Cənnətdədir evladın yanındadır ağası. Adları olub, dillərdə əzmər. Düşmərə olublar həbiti xəncər. Yoxdur onlara, tay onlara bənzər. Damarda axan qandı şəhidlər. İstəsə yerindən oynadar dağı. Səçdilər və düşmərə bir şiqəm dağı. Canından gecər verməz Qarabağı. Pozmaz meymanı andı şəhidlər. Damarda axan qandı şəhidlər. Ey şəhid anaları dinləyin məni. Bilirəm bütün ümidlər etdirmişsiniz. Başınızı ucaqdım fəxr eləyin ki, bu cür oğullar yetişdirmişsiniz. İcazənizlə mən qazilərimizi həsr etdiyim şeyini söyləmək istəyirəm. Vətənə sadiqlik anlığı işdi. Ya qalıb, ya ölüm yolunu seçdi. Döyüşdə qıçından, qolundan keçdi. Vətən zəncərləri yaran qazilər. İlham Əliyev tək bir sərcərdənin. Liderlər içində öndə gedənin. Paşını hər yerdə tarmar edənin. Yüz yol əhsəndir vətən qazilər. Füzuli, Zəncilan, Qubadlı latın. 30 il bağlanmış yolların atın. Şuaya gülçək səfən qazilər. Önündə erməni əsən qazilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Qazilərimizə şəfa versin. Amin. Sağ olun. Allah qabul edin. Gel ben, gel lan.
Şəhid valideynləri, məktəblilər, əziz qonaqlar, siz bilirsiniz, bu günləri bizim İsmailimizin ikinci il dönüm anım gündür. Bu günləri burada keçirdiyimiz tədbiri təkcə İsmail yox. İsmailin anım gündür, ancaq bütün şəhidlərin xatirəsində həsr olunub bu tədbir. Biz tədbir keçirdəndə Azərbaycanın bütün şəhidlərini yad edirik. Azərbaycanın bütün şəhidlərini xatırlayırıq. Keçirdiyimiz hər bir tədbir bütün şəhidlərə həsr olunur. Şəhidlər bizə bəxş etdiyin, biz əvəzini heç nə edə bilmərik. Nə bir tədbirimizlə, nə bir onlara verdiyimiz niyyətlə, nə bir onlara verdiyimiz, dediyimiz can yanımızı ilə. Çünki onlar bizə görə canlarından keçiblər. Çünki onlar bizə görə evladlarından keçiblər, yoldaşlarından keçiblər. Bu günləri bizim oturduğumuz, bu günləri bizim, necə deyirlər, sakit yaşadığımız bu ölkəni, bu firavan həyatı bizə şəhidlər bəxş eləyir. Və biz nə qədər təsəlli verək və biz nə qədər onlara yardımcı olaq, o şəhid anasının, şəhid atasının, sızlayan qəlbinin yarasını məlhəm ola bilmərik, bağlaya bilmərik. Çünki o yara, evlad yarası heç vaxt sağılmaz, heç vaxt ona dərman olmaz. Mən sizin vaxtını çox almayacağım. Bu günləri burada keçirilən, şəhidlərin xatirəsinə həsr olunmuş yarışda bizim şagirdlərimiz çıxış eləyəcək, iştirak eləyəcək və bu da bir məqsəddir, bunun da bir səbəbi var. Çünki bu günləri burada yarışan, vuruşan şagird sabahın İsmailidir, muradıdır, Akşinidir. Bütün şəhidlərin simasında, bütün şəhidlərdir. Yəni, bugün o burada qalibdir, sabah qalib əsgərdir, sabah cəmiyyətdə qalibdir, sabah cəmiyyətin görkəm ümumi vətəndaşıdır. Və qoy düşmən bilsin ki, Azərbaycan xalqı necə qüdrətli xalqdır, Azərbaycan evladı, Azərbaycan əskəri necə qüdrətlidir. Düşmən heç vaxt ölməyib, ölməyəcək də. Biz daima nə qədər canımıza can var, onlarla vuruşmağa hazırıq və bu vuruşda o simadan, o səbəbdən keçirilir. Burada yaşayan uşaqlara qələbə arzulayıram. Burada yaşayan uşaqlar günə gün olsun, bayraqlar içində bayraqlarımızı dalgalandırsın. Dünya çempiyonu olsun. Azərbaycan bütün ölkələrin bayraqlar içində ən yüksədə dalgalandırsın. Bizim o bayrağımız. İnşallah ki, belə olacaq. Çünki bizim siyasət, gözəl siyasətçimiz, bizim savadlı liderimiz, bizim savadlı prezidentimiz var və biz onun ətrafına cəmləşib, bəli, qalib ölkə olacaq. Sizin hamınıza xoş gəldin deyirəm, hamınıza uğurlar arzulayıram. Bütün şəhidlərin, analarının, atalarının qarşısına baş əyirik, onların əllərini öpürük, onlara təsəlli veririk. Allah bütün şəhidlərin ruhunu şad eləsin və tədbirimizi himnimizlə davam etdirik. Dikkat bayrağa! Bütün şəhidlərimizin xatirəsini yad edək.
Deməli tədbirimizə məram belədir ki, bu gün burada idman yarışı olacaq. Lakin qonaqlar olan icra hakimiyyəti hazır buradadır. Onların çıxışı bilirsiniz ki, İsmail Məmmədovun şərəfinə bulaq inşa edilmişdir və bu gün eyni zamanda o bulağın açılışıdır və bu bulağın açılışına qonaqlarımız dəvət etmişlər. Həmin qonaqların çıxışı həmin bulaq başında olacaq. İndi isə yarışımız başlayacaq. Əmin Vəqiri, Gökyüz İmansı, Həbib Məmməd. Rəqibi Zeyhun Sadıqov. Hazır ol. Skos var. Həsənli Nurhan. Həsənli Nurhan.
Mən valla bilmirəm. 24 il məşqçi işləyirəm, belə deyək. Belə araşdırıcı məqam. Bəli, bunların ikisini də dəyərləndirməli olmuş ki, bunlar doğrudan da gözəl döyüşürlər. Hər ikisini alışırlar. Gəlin sizə. Gəlin. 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 Nəsizadə Piriş, Məhmədli Akşə, hər ikisi qalib oldu. Birinci yerə qalib. Alqış bir ara həmsə. Yalın sahibi bax, görmüşsün. Zalış! Haha, vuracağız.
Arıq ya. Ha, iki bu. Sahibi davet ediyoruz. Şahit İsmail'in oğlu Yadigarı Mehmetli Selim. Alkışlar. Hakkınızı helal edin. Ya işte sizi burada sakladık. Sağ olun. Elimiz kolumuz var olsun. Gazilerimiz. Hoş geldiniz. Allah sizi var olsun. Buyurun elime. Bize destek olduğunuz için bir de Şehit İsmail'in atası denk geliyor. Şehit İsmail'in atası. Atası Ferakçı. Ferakçı burada. Sağ olun. Sağ olun. Al işte yok sağ olun. Allah sizi var olsun. Sağ ol, onun dini böyle, Allah razı olsun. Tedbirimiz devam edir. Demek ki şimdi hangi cihazı? Emiye bak, emiye bak. Gel, gel, gel. Ya bak, ata o daha ata. Ata yürü, o dönü. Gel bak. Bu da hava, bak ata o da hava. Orada da olan da bir diyen olmadı kimler ya da kimler bilir. Programı bilmeyen de kaldı gidelim. Program şu ne değil ama. Ben buradan da. Yığışmaqda məqsədimiz Şuşanın fatihi Şəhid İsmail Məmmədov Fərhad oğlu İsmailin Şəhid abidəsinin açılışına yığmışıq. Allah bütün şəhidlər olaraq Faiq müəllimə söz veririk. Özür dilərim, hörmətli Gəncən cəmatı, hörmətli başımızın hazları olan
şəhid valideynləri, hər birinizi salam verirəm. Mən öz adımdan da Qarabağ qazısı kimi və Qarabağ Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sədri kimi hər birinizi salam verirəm və bu günləri Hacımız buyurdu, bura yığışmağımızın məqsədi. Bilirsiniz ki, ilk tədbir Zəngən kənd orta məktəbində keçirildi. Şəhidimiz Məmmədov İsmail Fərhadoğlunun xatirəsinə idman yarışı keçirildi. Və növbəti tədbirimiz var. Bugün bu gözəl abidənin, şəhidimizin xatirəsinə tikilən abidənin açılışını deyib. Yəni, bugün burada bizimlə bir şəhid, Sabirabad rayon icra hakimiyyətinin şəhid ailələri, müharibə veteranları ilə iş əlaqə şöbəsinin müdürü Müfrün müəllim iştirak edir. Bugün burada rayonumuzun axında Hacı Məhəmməd Axund iştirak edir. Eləcə də rayonumuzun, kəndin qaziləri, döyüşçüləri, şəhid ailələri iştirak edir. Və şəhidimizin cəfə yoldaşları, döyüş yoldaşları iştirak edir. Onları da xoş gəlmişsiniz deyirəm. Bugünləri bilirsiniz ki, yəni çox uzun danışmaq istəmirəm. Bizim bilirsiniz, növbəti tədbirimiz var. 12-nin yarısında Qaraqaz məktəbindədir. Orada da bizi gözləyirlər. Ona görə mən bir neçə kəlmə bugünkü, elbət bilirsiniz ki, bu günlər şəhidlərimizin vətən müharibəsində şəhid olanların anım günləridir. Yəni 44 günlük vətən müharibəsində 44 şəhidimiz olub, bilirsiniz, Qarabağın. Və sonradan sentyabr ayında da hadisələrində də bizim növbəti 45-ci şəhidimiz olub, onun atası da buradadır. İsmailin atası Məhərrəm əmimiz də buradadır. Yəni Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Onların bizim boynumuzda, bütün Azərbaycan xalqının boynunda haqqı var. Və bizim də borcumuz odur ki, vəzifəmizdən, işimizdən, kimliyimizdən asılı olmayaraq hər bir şəhs o şəhidlərimizin Söhbət tək İsmail qardaşımızdan gedmir. İsmailin timsalında cəmi şəhidlərimizin ruhu qarşısında, onların əzizləri, ailələri, valideynləri qarşısında hər bir kəs mənəvi borcu var. Ona görə də heç olmasa bax belə tədbirlərdə o ailənin yanında olmaq, digər hansısa bir əlamətçəl günlərdə o ailənin yanında olmaq hər birimizin borcudur. Bu gündə, bu növbəti tədbirdə, bu növbəti mənəvi borcumuzu görə yığışmışıq bura. Hər birinizə təşəkkür edirəm. Əlbəttə bizim yaxından, uzaqdan gələnlərimiz də var. Mən onların analarının, şəhid analarının, şəhid atalarının qarşısında baş əyirəm və bir döyüşçü kimi bildirirəm ki, həqiqətən də yəni, müharibə görən insanlar bilir ki, o nə deməkdir. O vaxt birinci Qarabağ savaşında mən özüm rəhmətli Əliyar Əliyevin kəşfiyyatçısı olmuşam, milli qəhrəmanımız. Yəni aylar, illərlə biz o döyüşləri görmüşük və həqiqətən də o döyüşü görən bilir, döyüşçünün qədrini bilir. Bu günləri şəhid valideynləri, şəhid övlad itirənlər heç kim onlardan yaxşı bilə bilməz o ağrın acını. Ona görə də biz o ağrı acını çəkməsək də belə, heç olmasa mənəvi dəstək olmalıyıq. Bu günləri şəhid valideynləri, o əzizləri itirsə də ən böyük təsəllimiz var. Təsəllimizin birincisi budur ki, bizim torpaqlarımız Allaha şükür azaddır. Onların bütün şəhidlərimizin 90-cı illərdən bəri, hətta mən deyərdim 1905-ci, 7-ci, 18-ci illər və s. budur və ən gözəl təsəllimiz də budur ki, o sizin övladlarınız. Birinci cənnətdədir, bu həqiqətdir, bunu Allah öz kitabında, öz kəlamları ilə buyurub. Ona görə də çox narahat olmayın, 3 gün, 5 gün, 10 il nə baxsa biz də dünyamızı dəyişəcəyik və inşallah onların məqamını açıq aydın görəcəyik. Ona görə mən sizə təsəlli olaraq bunları deyirəm. Allah sizləri var eləsin, inanın ki, bu şəhid tədbirlərində şəhidlər barədə o qədər sözlərimiz var ki, yəni deməklə qutarmaq olmaz. Ona görə mən istəyirəm, qısaldım, bəlkə kimlərinsə sözü var. Mən istəyərdim burada bizim qonaqlardan elə hərbiçilərimiz, komandirlərimiz danışsın. Heç olmasa onların bir əvəzinə bir nəfər danışsın, söhbət eləsin. O gözəl qardaşımız İsmail barədə sözlərini desin. Buyurun qazır. Şəhid Məmmədov İsmailın bütün döyüş yoldaşlarının adından onu deyə bilərəm ki,
torpaqlarımızın azad olması uğrunda keçirilən 44 günlük vətən müharibəsində Şuşa şəhərindən Füzulidən Şuşaya qədər bütün döyüşlərdə şəhid İsmail şücaəti ilə, cəsarəti ilə, ləyaqəti ilə, qeyrəti ilə bütün Azərbaycan xalqına örnək olmuşdur. Allah ona rəhmət eləsin. Amin. Şəhidimizin atasına söz verək. İşdir bu. Və bu marasında iştirak bizə görə, mənə dəstək olduğunuza görə, hamınızdan öz minnətlərimi deyirəm. Mən ilk baxışda bu abidəni açarsanda, valla tanımadım, nə adım dedi bir şəxs, nə nömrəsim dedi. Bir salapan deyərək ki, Şuşanın dedi, torpağını gətirmişəm sizə. Sabır başdan anında dedi. Bax, bu gördüyünüz, bu torpaq sırf Şuşanın torpağıdır. Və dedi, dəsaltını şəxsən özüm dedinmişəm. Mən torpağı töktüm, bunu çilədim, nəməsəl ki, heç bir şey əkmədim, tökmədim, dedim ki, o torpaq yazsın, sonra nəsə güllər əkərək. Amma bu gülü bilmirəm, nədir bu? Bu təzatıfan Şuşanın torpağın nimətidir. Mən nə qədər kimlərdən də soruşuram, ona kimsə buna ad verə, amma ad verə bilmirlər, çünki heç bir sanımdır. Mən deyirəm ki, yana Şuşanın mənə verdiyi neymət, balamın haqqıdır ki, bu gülü mənəsən gətirə bilər. Mən bizlə sizdən deyirəm, əgər kimlər varsa bunun adını desin, deməsə, mən bunu elə burada sizdən mən deyirəm ki, şəhidlə gülü adınsın bu. Bu iş şəhidlər gülü adınasın. İnşallah bunun kumlarını da artıracaq, o gördüyüz o yerlər də dolacaq gələcəyinə, onları orada çoğalacaq. Hər birindən bir daha özümüzdürmüyüm. Yəni insanları orada da bütün kənd yığılıb bizi gözləyir, rayon nümayəndələrini gözləyir. Ona biz gedək, siz davam edin tədbirdə. Çox sağ olun, Allah razı olsun. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ويحن استعين شهيدين hakkında tarif demek hiç başar için mümkün değil katiyen çünkü bir tarif ki kelamullah'da Allah'ın kelamında hak yolunu onu beşer izaha getirebilmez yeri beyişte olsun bütün şehitlerimizin inşallah beyişti ve Allah Ta'ala Bütün şəhidlərimizin valideynlərini səbir kəramət eləsin. Səbir versin, çünki səbir müftə ayrı fərəz. Rizatımız zilcət yolumuzdanızı səbirdə bilir. Mən deyirəm İsmail bala, Allah Teala sənin babətindən ki o zəhmətləri çəkmişsən, o zəhməti bizə həlal elə. Sənin zəhmətin böyüdür, şəhidlərimizin zəhməti böyüdür. O zəhməti bizə həlal elə. Bir də istəyənlər və Allahdan səbir dilə. Sənin diləcin Allah dərgahında qabuldur. Allah sizlərə rəhmət eləsin. Yeriniz Ali Beyş dərəcəsində olsun və heç vaxt qəlbimizdən bu şey keçməz. Mən bir də məclisə dedim, dedim, alimə sual verirlər ki, qəlbin qidası nədir? Ağa buyurdu ki, eşq, məhəbbət. Dedi, düz demədin, niyə ay bala? Dedi ki, qəlbin, yəni ürəkin qidası qandır. Alim cavab verdi ki, qan bir tərəfdən axır, öbür tərəfdən gedir. Amma məhəbbət qəlbə hopanda heç vaxt qəlbdən gedmir. Sizin məhəbbətiniz bizim qəlbimizə hopur. Allah Teala sizlərin cümləcə rəhmət eləsin. Sovetliyimizin icra nümayəndəsi Yusuf müəllim də burada. Yusuf müəllim də buyurun. Salam, hürmətli qonaqlar. Xüsusən gələn qonaqlarımızı salamlayıram. Nümayəndələrimiz adından və nümayəndələrimizin 7500 əlavəsi adından hər birizə təşəkkür edirəm. Xüsusən şəhid valideynlərinə, analarına, atalarına, qarşıda baş əyirik. Yəni, eyni yüklü, necə deyək, talih yüklü insanlarıq biz.
az bir tarixdə keçmək-keçdik həyatın şahidi oldu. Bu mənada ki, iki il bundan qabaq həsrətin çəkdiyimiz torpaqları bizim qardaşlarımız, qürurlu analarımızın həyata gətirdiyi gözəl balaları, qeyrətli balaları sayəsində başda Ali Baş Komandanımız olmaq şərti ilə azad elədi və bugünkü əmin-aman həyatı bizə bəxş elədi. Biz indi hamımız qürurlə danışırıq. Allahdan arzu edə bu qüruru heç vaxt bizim üzümüzdən, qəlbimizdən almasın. Günü-gündən silahlı qüvvələrimizin sırası, gözəl belə qardaşlarımız bundan da güclü təlimlə, mətbuatla, sosial şəbəkə, televiziyada adam həqiqətən qürur hissi duyur. Günü-gündən gücləşən ordumuzu, Ali Baş Komandamızı Allah qorusun. Allah heç millətimizə bəq belə şəhidlə sırağa çəkməsin. İsmail qardaşım haqqında təbii ki, bugün tədbir onundur. Bütün sözlərimiz onun haqqında olmalıdır. Mən şəxsən onu uşaqlıqdan tanıyıram. Ondan yaşda kiçikdir və işlədiyimiz dövrdə də o necə həvəslə Fərhad əminlə gəlib sənədlərin topladı, daxili qoşunlara verdi və onu aidiyyatlı orqanlar təftiş elədi. O orqanlarda da əməkdaşları rütbə, yüksək rütbələr siz tanımırsınız, buradadır, tədbirdədir. Yəni, rayon ictimaiyyətimizin bütün aidiyyatlı orqanlardan var burada. Qismət beləymiş. Yəni, bildiyimiz kimi hamımız, deyil mi, onlar burada şəhiddə yaxın olmayan buluşuldu. Sonra gözəl tanıda oradaydı, görüşdü, harafa tutdu. Heç o epizod, o an gözümün önündən getirir, görüşdü. O elə cəsur, cəsarətli olduğu qədər də həyalı aburlu idi, qismətli qardaş idi. Bunu yəni hamı təsdiq edir. Allah rəhmət eləsin, Allah şəhid ailələrimizin hamısına, xüsusən valideynlərinə, ürəyi yananlara səbir versin. Bu nə qədər şərəfli ad, şöhrətli ad olsa bir o qədər də əzablıdır. Şəhid ailəsi üçün bir o qədər də əzablıdır. O, onu yaşamaq hər insan qəbul edir, yəni dözə bilmir. Allah şəhid valideynlərimizə dözüm versin, səbir versin. Bir daha təşəkkür edirəm, gəldi üzə gəldi. Belə tədbirlər hər yerdə olmalıdır, şəhidləri unutmamalıdır. Biz ömrümüz bunlara borcluyuz. Müslüman, sağ olun. Şəhid atası Fazil Əmi buradadır. Şəhidimizin ikinci ildən rəyəkdəşi. Bu toplantı münasibətilə hər bir üçün ilə deyilə bilir. Salamlayıram, cansal qarşılayıram. Günü təbrik edəmək olar bu adamları, buraya yaşanları. Ki belə qəhrəman evlatları var, təxr eləməli adamları var. Bu cəmaat bu günləri buna yığışıb, sağ olsunlar, hər birinin minnətdarı eləyəmir. Bunları heç kəs belə də məcbur eləmir. Bunlar hamısı öz ürəyinin səsi ilə gəlir. Öz ürəyinin səsi ilə gəlirlər ki, Fərhad kişiyə həm baş sağlığı versinlər, həm yanında olsunlar, həm onun dərdinə şərik olunlar. Fərhad kişi şəhid ataları arasında deyərdim ki, doğrudan belə xüsusi çəkiyə mal etdi yaxşı mənada. Hər cür təmkinliyə, abırlı, əsl aqsaqqaldır. Bütün tədbirlərdə iştirak eləyir, yap belə nə qədər vacib işi olsa belə o tədbirdən qalmır. Bu günləri bu kənddə artıq üçüncü tədbirdə olur belə, şəhid olandan bəri uşaqlar. Buranın məktəbinin müəllimlərinə, şəxsən məktəbin direktoru Sevinc müəllimə olur. Sevinc müəllimə belə dərin təşəkkürümü bildirəm. Bu institutlarda bu dərsinə yanaşı, işin təşkili texnologiyası ilə də dərs keçilir. Bax, doğrudan o qadın həqiqətən direktor olmağı ilə bərabər çox yaxşı təşkilatçıdır. Həm də vətənpərvər qadındır. Vətənpərvər ruhda məktəbi yetişdirir, məktəbləri yetişdirir. Bugün onun məktəbində də oldu, gördüyünüz da. Məktəb köhnə də olsa, primitivdə olsa, o görürsən nə qədər adamlar idi, nə qədər yaxşı idi, nə qədər şən idi, nə qədər belə. Qarabağ müharibəsi olsun, üstə ikinci Qarabağ müharibəsi olsun. Bu ikinci Qarabağ müharibəsi vətən müharibəsi adları. Vətən müharibəsində bu 44 günlük müharibədə uşaqların şücaəti doğrudan çoxdur. Mən dünən Şuşada oldum. O cıdırımızın da getdim. Yerlərin daşlarda əks olunmağını gördüm, adam dəhşətə gəlir.
doğrudan necə adamlar, uşaqlar yetişir ki, o şücaəti göstərirlər. O uşaqlar şücaət göstərdilər, torpaqlarımızı azad elədilər, torpağımızı vətən elədilər, vətənimizi bütöv elədilər, xalqımıza yaxşı ad gətirdilər, ölkəmizə, prezidentimizə qalib adını gətirdilər. Bax, həmən uşaqlar bu günləri bu məktəblərdə yetişir. Bugünkü o idman yarışında da görüşdü, uşaqların necə döyüşmələrin, cəsarətli olmaqların. Bax, buradan başlayır hamısı. Hamının birliyi bax, buradadır. Məktəb direktoru orada çox əziyyət çəkib o uşaqları yetişdirməkdə. Məktəb direktoru elə hazırlamışdı, o təşkilatçı mavinlə birgə. Uşaqlar nələr deyirlər, adam elə yaşatırdı ki, bu adam üzərində bax-huzur işləmək lazımdır. Hər birinizə mən minnətdaram. Bir də sonda çıxışımda bildirmək istəyirəm ki, bizim aramızda o uşaqlarımız şəhid olan vaxtdan hörmətli bir xanım, Mələkə xanım. İnan ki, heç vaxtı belə qoymurda yersiz bu şəhid anaların, şəhid ataların. Ən əzizimizdən əzizdir bizə. Ən əzizimizdən, ha. Əyab belə yaxın oğlumuzdan, qızımızdan artıq bizim qayğımıza qalır. Harada görür, belə diqqət göstərir. Heç bir məclisdən də qalmır belə onun özünün başqa işi olsa da, o işin daha getməli olsa da, bu işi bütün işlərdən vacib görür. Əsl vətənpərvər qadındır, ona öz minnətdarımı bildirirəm. Mələkə xanım, çox sağ olun adamlar üçün. Minnətdarım, diqqət sizə görə, sağ olun. Ataları, anaları, həyat yoldaşları, evladları, mən sizin qarşınızda baş əyirəm. Mən bir vətəndaş olaraq, o mənim borcumdur, bütün şəhid atalarına, analarına etimad etməliyəm. Çünki bir bugün əgər biz yaşayırıqsa, əlbəttə ki, bu şəhidlərimizin verdiyi cana görə yaşayırıq. Onlar can verdilər bizlər üçün, bizim yaşamağımız üçün. Əgər bugün bir vətəndaş olaraq biz onları yad eləmiriksə, onda özümüzü vətəndaş adlandıra bilmərik. Bəli, sentyabrın 27-si Cənab Prezidentin çağırışı ilə xalqın birliyi nəticəsində bizim İsmail kimi şəhidlərimiz bir oldular və Cənab Prezidentin ətrafında sıx birləşdilər və 44 gün müddətində biz zəfər qazandıq. Bu zəfər bu şəhidlərin valideynlərinə düşür, onların evladlarına düşür. Çünki, yenə də deyirəm, biz yaşayırıqsa sizə görə yaşayırıq. Mən bütün şəhid valideynləri, ataları, anaları sizə təşəkkür edirəm və bir Azərbaycan başəyirəm. Allah sizə səbr versin. Yaşasın Cənab Prezidentimiz, yaşasın Azərbaycan xalqı. Var olun, sağ olun. Allah sizə sağlam can nəsib eləsin. Dediyinizə görə də təşəkkür edirəm. Vallahi mənə təşəkkür yox, bütün təşəkkürlərin hamısı siz valideynlərə aiddir. Çünki bu qəhrəmanların qəhrəman valideynləri sizlərsiz. Sağ olun. Azərbaycan əmi, vətənə arxa duran qəhrəman, daş altında düşmənə qanıt duran qəhrəman, sən bu xalqın əbədi xatirində qalmışsan, Şanın dağlarından cənnətə yol salmışsan, salmışsan ürəklərə sonsuz məhəbbət şəhid, bu yalancı dünyada mütləq həqiqət şəhid, elə bil ki, Babək sən yağ döyüşlərində, Qarabağ savaşında Şuşa döyüşlərində, canla zarafat olmaz, cəsarətin bəllidir, indi sənin balaların anını təsəllidir. Təzəllidir atana təvəssümlü şəkillər, səni hatırlayacaq gələcəkdə nəzillər. Sən şəhidsən, sən şəhidsən, şəhidliyə bədilik deməkdir. Vətənə sarılmaqda bir məhəbbət deməkdir. Mən də şəhid olardım, mən də şəhid olardım, o məndən başlasaydı. Sənə Tanrı deyərdim, əmi, Tanrı bağışlasaydı. Sağ ol, əmi, salamat qal.
salam deyərsən şəhid qəhrəmanlara, qayalara dırmanıb, şanı alanlara. Allah bütün şəhidlərimizi rəhmət etsin. Şəhadətin mübarək, dedilər şəhid olub, mübariz tək, polad tək. Solub o gündən bəri gözümüzün sevinci, getdi səninlə bircə qəlbimizin sevinci. Tutmur qaysaq yaralar, gözlərim qan ağlayır. Bu gedişini bilmirsən, məni necə dağlayır? Şəhid oldun, ay İsmayıl, vətənini azad etdin. Sındı qanadım qolum, nənədə düşsünürək. Sağalmaz ki yaralar, ürəyi paramparça necə düşsün analar? Ürəyi paramparça necə düşsün analar? Mən Hüseynli Qıstamam, Sabirabad rayonunun Quruzma kəndindən gəlmişəm. Sabirabad rayonunun Quruzma kənd şəhidi Həsənov Həsən Səfəroğlunun bacısı qızıyam. Biz bu günləri İsmailin şəhadətə qovuşduğu gündən 2 il keçir. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Mən onların ruhu qarşısında baş əyirəm. Şəhid anası, ağlama. Sənə nə qədər ağlama desək, onsuz da ağlayacaqsan. Çünki sən mərd, igid oğullar itirmisən. Bir daha deyirəm, Allah cəm şəhidlərimizə rəhmət eləsin. Çünki onlar bizim və bizlərin yaşaması üçün canlarından keçdilər. Mən sizlərə şeirlərimi təqdim etmək istəyirəm. Mübarək ruhuna salam şəhidim, nə gözəl bir adı daşıyırsan sən. Quranda ayə var şəhidlər ölməz, qəlblərdə əbədi yaşayırsan sən. Könüllü olaraq bir yolu seçdin, ölməz fərmanların arasındasan. Bu yolda canından, qanından keçdin, sən də şəhidlərin arasındasan. Bu yolda ağamız Hüseyin gedib, mübarək başından keçib şəhidim. Bu yolda əbəlfəz can fəda edib, şəhidlik şərbətin isti şəhidim. Bu yol mübariz tək şəhidin yolu, şəhidin yoludur, uludur bu yol. Həsən tək sənin tək ikidin yolu, Həsən Həsənovun yoludur bu yol. Fərid Hüseynov bu yolu gedib, Nüsrət Mehdiyev canından keçib, Rüzayev Elxan can fəda edib, torpağın uğrunda canından keçib. Bu yolda göstərdiniz qeyrətinizlə, bizim üçün əzizdir hər qarış torpaq. Dünyaya bildirdiniz qüdrətinizlə, Şüşəyə sancıldı üç rəyli bayraq. Ordumuz məhv etdi yağı düşməni, xalqın birliyi ilə İsmail yad olsun. Əliyev Heydarın alındı qanı, bütün şəhidlərin ruhu şad olsun. Həsənov Həsən, Əhmədli Əhməd, Qarayev səninlə fəxr edirik biz. Ruhunuz şad olsun cənnətinizdə, ey uca məqamlı şəhidlərimiz. Salam əziz şəhid valideynlərə, mən sizin hamınızı salamlayıram və qarşınıza baş əyirəm. Mən şəhid Əliyev Heydərin qardaşı qızıyam. Mərhəbim 44 günlük müharibədən bir neçə medallar almışdır. Yaralanıb amma geri dönməmişdir. İcazənizlə mən əmin tarixini həsr etdiyim şeiri söyləmək istəyirəm. Boğaz düyümlənər, daha gəlməz söz. Necə deyəsən ki, əmin şəhiddir. Hər şeyə dözmüsən, sən buna da döz. Necə dözəsən ki, əmin şəhiddir, əmin bu gecə yuxuma girib. Deyən qardaşı qızına verin bu qəbəri, de ki, əminin nəşi sərilib. Vətən torbağına dünərdən bəri, üzüç parmağına dədə dağılıb. Alqını boyanıb yazdığı məşdub, nişanlı vətən üçün qanlara qıdım. Sonunda şəhidlik zirvəsində adım, sən ölməmişsən şəhid olmuşsan. Şəhidlər ölməzdir, ey vətən oğlu, adınla tarixdə bir iz qoymuşsan. Vətən bölünməzdir, ey vətən oğlu, görüşünə baxsam səni, görüşünə gəlmişəm. Qəlbinə su səpəcəm, getir o silah tutam, əllərindən öpəcəm. Öpəcəm tarix yazan cidliyindən sənin, öpəcəm o müqəddər şəhidliyindən sənin. Necə gözəl baxırsan gözünə qurban şəhid, şöyə doğru gedər üzünə qurban şəhid. Ana, ana mən gedirəm, bəlcə gəlmədim. Cənnətdə səninlə görüşərik biz. Bəlkə də zülüm etdim sənə, bilmədim. Haqqın dərgahında görüşərik biz. Oğlum deyim məni ana ağlama, başını uzadır fəxri qürurla. Mən
şəhid malı, yasla saxlama. Canım fəda olsun bu doğma yurda. Unutmaz et zaman məni bu torbaq. Uğrunda canımı verettim qurban. Bizimlə baş etməz bu yağı qorxan. Azad yaşayacaq Azərbaycan. Ana vətənimiz. Şəhid oğluyam, bu adla uğrunda ölməyə dəyər. Canımla, qanımla sənə bağlıyam. Verəcək bu millət şəhid edər. Əmi gözüm kör olaydım, cənazən göydə gələndə. Əmi gözüm kör olaydım, tabutun yerə eləndə. Qovum qardaş lərzə gəldi, eşidən lərzizə gəldi. Tabutun da gözə gəldi. Gələr gəlməz götürdülər, dar küçədən öldürdülər. Qızqarmağın ayağında sənə namaza durdular. İləri gəlməyin dedilər, gələrlər boynum vurdular. Tək anamla vidalaşdım, qaldırdılar gözünə. Abadılar son mənzilə, nə yaq çatdı nə dayaq, nə durmadım sənə dayaq. Göz gördükcə yol getdilər, mezarlığı qət etdilər. Qoydular soyuq mezara, bu minvalla atanana. Kim dözər bu ahuzara? Ey gəldilər, ey getdilər, sənə bir sual etdilər. Nədir aqibətin sənin? Bir mətbuat, bir jurnalist. Yazmadılar səndən mətin, yazmadılar səndən mətin. Allah bütün şəhidlərimizə rəhmət edəsin, qazilərimizə şəfa versin. İsmail gedirlər qoşa, döyüşün ən çətin qızğın anında. Sanki qucaq atır onlara şuşa. Çətin döyüşlərdən keçib igidlər. Aralarında var sonsuz etibar. Qanlı döyüşlərdən bu vaxta qədər ki çıxıb anı açıq üzü ağ onlar. Gedirlər, gedirlər məğrur şaya. Cən fəda etməyə hazır igidlər. Vətən savaşında hər tarixinə zəfər sannaməsi yazır igidlər. Allah şəhidlərimizi rəhmət eləsin, ruhları şad olsun. Əziz Şuşa, sən azadsan, sağalacaq yaraların, artıq sənə qovuşacaq doğmaların, yaxınların. Mədəniyyət paytaxtıdır, beşiyidir musiqinin, vətənidir natavanın. Bülbül, nəvvab, üzeyirin, yenə yarışlar olacaq. Tarihi cıdı düzündə yenidən qurulacaqdır məktəbində, müzeyində, İsa bulağı gözündə daha qan yaş tökməyəcək. Bir də Şuşa əhalisi yurtlarından köçməyəcək. Allah rəhmət etsin bütün canlarından keçənləri, şəhadətə ucalaraq cənnətinə köçənləri. Nələr vurdu İsmail, nədən torpağını öz canı bilib, damarından axan al qanı bilib, namusu, qeyrəti, adqanı bilib, heç zaman unudulmaz. Bax şirin, elə baxma, yaraşmır vəlan sənə, üç rəng bayraq ordunda. Qan utdurdun Yahya, aman vermədin yada. Gözünü də qırpmadan açıldın döyüşə sən. Dedin zəfər naminə, ölsən yaşasın vətən. Gözlərim birildir, axtar onu. İstərəm bir daha görüm atamı. Əmidən, dayıdan xəbər alıram. İstərəm bir daha görüm atamı. Yaz gəlir, ərimir könlümün qarı, solur ağacların üstündə barı. Nəyimə gərəkdir dünyanın varı, istərəm bir daha görüm atamı. Onunla görüşüb xəyallarımda, danışıb gülürəm yuxularımda. Aldadır özümü duygularım da, istərəm bir... Sızlayıb deyirəm, hardasan atam? Başıma dar gəlir sanki dünyada, istərəm bir daha görüm atamı. Allah təşəkkür edir. Keçdi Qarabağ. Gəlirəm sənə xalaq. Keçdi. Nə verim? Əziz Şuşa. Bu uşaqlar elə alışıblar, hörmətli iştirakçılar. Həqiqətən bu bir qismdir. Bu gün biz İsmail balamızın ikinci il dönümünə, cənnətdəki ikinci il dönümünə yaşmışıq. Cənnətdəki yeri mübarək olsun, əziz şəhidim. Başınız uca olsun, başınız ucadır.
Bəli, biz anaların başını uca elədiyiniz ki, öz başınıza ucadır. Vətən sağ olsun deyirik. Vətən sağ olsun. Oğul itirən analar, başınız sağ olsun. Siz deməyə söz tapıyırıq, vaxt çox darlığından, yəni yorğunluqdır, hamı yağışdır. Bizi bağışlıyoruz, cəmi şəhid analar, qarşınıza baş əyri, xalq cəmatı, məktəblə, bəli müəllimə çox razıyıq, belə tədbirləri keçirməsində biz çox razıyıq. Həməşə razıyıq. Biz şəhid anaların yada saldığımıza, şəhid valideynlərin yada saldığımıza görə, tədbirlərin geniş keçirildiyinə görə həməşə sizlərə borcluyuq. Biz balamıza borcluyuq. Bəli, balamıza borcluyuq ki, vətənimizi azad edib, namusunu erməni tapdağından qutarıb, bizi azad günlərə çıxardıb. Gələcəyən uşaqları, fidanları, bəli, hazırlaşıblar ancaq çox genişdir. Bağışlayın, çəkməsə yaxşısın. O qədər səbir versin ki, balamızın yanına üzü ağız edə, cənnətimizi balamızın əyağının altında tapaq. Biz o gün cənnətimi, mənim cənnətim oradadır. Şəhid analar deyirlər, cənnət anaların əyağının altındadır. Mən bu sözü nə qədər danışsam da deyəcəm. Ancaq bizim cənnətimiz, biz anaların cənnəti balamızın əyağının altındadır. İsmalın əyağının altında, Fəridimin əyağının altında, Fəzalimin, Daşqının, Elnurun, cəmi şəhid anaları. Qarşıza baş əyirəm, yəni ki, hamısının adını çəkəndə yadımdan çıxır, yenə də üzr istəyirəm sizə. Qarşıza baş əyirəm, sağ olun, çox sağ olun. Çox hörmətli şəhid anaları, şəhid ataları, qonaqlar, salam edirəm sizləri. Bəli, bugün İsmail balamızın cənnətdə ikinci ildənində yığışmışıq. Şaf artist, Fərad qardaşımızın gidi oğlu. İlk öncə Fərhad qardaşımıza, yoldaşına çox sağ ol deyirəm, qarşısından baş əyirəm ki, belə bir iki doğul döyüdü, əziyyət çəkib, zülmlə, zillətlə bu vətənə, bizlərə, torpağa qurban verdiyinə görə qarşısından baş əyirək Fərhad qardaşımıza, yoldaşına minnətdara bildirib çox sağ ol deyirəm. Allah hedə qalından saxlasın, bir də gördüm şəhidimizin iki dənə gül balasını gördüm burada. Allahdan arzu edirdik ki, o gül balalar sağlam, atasına böyük, layiq böyüyüb başa çatsın. Biz hamımızda o gül balalara dəstəyib ki, o vətəninə, elinə, obasına və şəhid atasına layiq olaraq böyüyüb başa çatsın. Vətəninə layiqlı olur, nətər atası layiqlı olur kimi yetişdi. Balalar da, iki gül balası da elə layiqlı böyüyüb, sağlam böyüyüb başa çatsın. Sizlərə də Allahdan səbir, analara, atalara Allahdan səbir deyirəm. Bu bulağın da gözəl, Fərhad da əziyyət çəkib, hanım yerimizi çox gözəl işləyir burada. Allah Fərhad da ömür versin, can sağlığı versin. Bütün şəhid atalarına, analarına Allahdan can sağlığı deyirəm. Çox sağ olun, dikkat edin. Tədbirin bu səviyyədə keçirilməsi elə ümum xalq məhəbbətinin təzahürüdür. Mən bura yığışan bütün şəhid valideynlərin, bütün qonaqları salamlayıram. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Vaxtı ilə şəhidlərimizin vətən sevgisi dəniz kimi çağladı və bu qələbəni qazanmaq üçün bizə stimul verdi. Və buradakı çıxışlardan sonra, bu gözəl balaların çıxışından sonra danışmaq adama çox çətin gəlir. Yenə bir iki gəlmə demək istəyirəm ki, burada mənim də şeirlərimi əzbər deyən uşaqlar çox sağ olsunlar. Biz şəhidlərimizin ruh qarşısında mənəvi borcumuzu yerinə yetirmək üçün, hansı ki Azərbaycan xalqının qeyrət papağını təzədən özünə qaytarıblar, torpaqlarımızı qanları ilə vətən eləyiblər, biz də mənəvi ehtiyac duyduk ki, bir kitab yazdıq. Həmin kitab Respublikamızın rayonlarında demək olar ki, yayılıb, pulsuz olaraq gəzib paylamışıq ailələrə. Və bir də yenilik ondan ibarətdir ki, bu yaxın günlərdə Respublikanın mərkəzi kitabxanasının xətti ilə xarici ölkələrə, Amerika Birləşmiş Ştatlarına, sonra Türkiyəyə həmin kitablar çox sayılı göndərilir. Və nə qədər yazsıq, nə qədər desək, nə qədər gözəl tədbirlər keçirsək azdır.
şəhidlərimizin ruhunu sevindirmək, şəhidlərimizə layiq söz demək çox çətin məsələdir. Gələcəkdə ola bilsin ki, daha gözəl əsərlər yazılacaq, daha gözəl filmlər çəkiləcək və həyat göstərəcək ki, Azərbaycan xalqı doğrudan da elə qısa müddətə kampaniya xatirinə şəhidlərə qiymət vermir. Şəhidlər bizim qəlbimizə əbədi yazılıblar. Onlar bizim qəlbimizdə əbədi məskən salıblar və heç vaxt biz onları unutmayacaq. Mən yenə də burada iştirak edən bütün şəhid valideynlərinə başsağlığı verirəm. Qazilərimizə can sağlığı diləyirəm. Bizim veteranlarımız var. Onlar da böyük işlər görüblər, qəhrəmanlıq göstəriblər. Onlara da işlərində uğurlar arzulayıram xalqına. Xoş günlər yaraşır, qalibiyyət yaraşır və bu qalibiyyəti bizə bəxş edənlərin qarşısında, onların ruhunun qarşısında bir daha baş əyirəm. Sağ olun. Mən ilk öncə Fərhad qardaşımıza və cəmi şəhid ata-analarına səbir diləyirəm. Allah şəhidlərimizi ruhu şad eləsin. Allah Teala bayrağımızı, ölkəmizin bayrağın həmişə ucada qərar versin. Şəhidlər ölməz, vətən ölməz elə bu şüar ki, Quran-ı Kerimdən götürülür ki, Allah Teala Quran-ı Kerimdə Ali İmran surəsində buyurur ki, وَلَا تَحْسَبَنَّ الَّذ۪ينَ قُتِيلُوا ف۪ي سَب۪يلِ اللّٰهِ اَمْوَاتْ بَلْ اَحْيَاءٌ اِنْدَ رَبِّهِمْ يُرْزَقُونَ Allah yolunda, vətən yolunda öldürülənlərə ölü deməyin, onlar Rəbləri yanında ruzi verilmiş dirilərdir. Yəni, Allah təbarək Teala şəhidə bir neçə xüsusiyyət verir. Şəhidi ilk o damla qanunda onun bütün günahlarını bağışlayar və şəhid behiş libasları ilə bəzələr. Şəhid sözü şahid sözündən götürülüb ki, öz yerin cənnətdə öz yerin müşahidə eləyən və pərdələr çəkilər, Allahın lütfünə nəzər salar. Və o qiyamətin günündə ki, o şəhidlər ki, dedir, hərbi paltarda gələrlər səhniyə və əllərində silah, hərbi paltarda gələrlər səhniyə və mələklər gələr onlara salam eləyər. Allah təbarək Teala yanında ən məhbub olan damla, yəni sevimli olan damla şəhiddən tökülən qan damlasıdır. Şəhidin qanı onun qüslü, paltarı onun kəfənidir. Şəhidlik ən uca zirvədir. Bizim peyğəmbərlərimizdən də şəhid olanlar olun, onun acılarından da şəhid olanlar olun və bizim imamlarımız da şəhid olublar. Həzrəti Əmirəl-Möminin əleyhissalam bir dənə ki, vurduğu zərbə, ləzərbətü əliyin min xeyr ibadəti səqəlin, bir dənə vurduğu zərbə insin cinsin ibadətindən əfsəldir və Həzrət Əmirəl-Möminin əleyhissalam bir çox üstünlüklərə malik olmasına baxmayaraq, şəhidlik məqamında izzətə çatdığını bildirir. Allah bu şəhid balamızı, İsmail balamızı ruhun şad eləsin, ata-anasına səbrət ailəsin, cəmi şəhid ata-analarına səbrət ailəsin, Allah təbarək Teala və cəmi şəhidlərimizi Kərbəla şühədaları ilə məşhur eləsin. Əs-salamu aleykum və rəhmətullahi və bərəkat. Bunu ziyarətin qəbul eləsin. Hər birimiz sevə-sevə, ürəkdən şəhid İsmailin ziyarətinə gəlmişik. Ziyarətimiz qəbul olsun inşallah. İsmail ilə bahəm bütün vətən şəhidlərimizi ziyarət edirik. Ziyarətnamə duası oxuyuruq. İnşallah yəqin ki, vaxtınız var, davam edir mərasim. Qəbrəstanlıqda da qəbri ziyarət olunacaq, orada da dualar və fatihələr oxunacaq. Qəbul-i ziyarət bər amədan-ı hacat, dəf-i rəf-i küllü vəliyyat. İlahi pərverdiyara ziyarətimizi qəbul elə, bizlərə bir daha belə bəlalı, xətalı günlər qismət eləmə. Bir daha torpaqlarımızın uğrunda şəhidlərimiz olmasın. İnşallah ki, torpaqlarımız bütövləşib və yağı düşmənlərdən uzaqlaşıb, kənarlaşıb, Allah Teala heç bir ananı, heç bir atanı gözü yaşlı eləməsin övladı ilə. Ziyarətimizlə qəbul və bi həqqi Muhammed və alih və bil fatihə.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhtinas sıratal müstakim. Sıratal lezîne en'amte aleyhim. Gayril mağzûbi aleyhim veliz-zâlim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad. Allahus samed. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Allah kəbul eləsin, Allah bütün şəhidlərimizi rəhmət eləsin, bütün şəhidlərimizin ruhu şad olsun. والله عليم بالظالمين قل إن الموت الذين تفرون منه إلى عالم الغيب والشهادة فينبئكم بما كنتم تعملون يا أيها الذين آمنوا زمعة فاسعوا إلى ذكر الله وذروا البيع ذلكم خير لكم إن تنتشروا في الأرض وابتغوا من فضل الله واذكروا الله كثيرا لعلكم تفلحون وإذا عند الله خير من اللهو ومن التجارة والله خير الرازقين اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات وإلى روح المرحوم المغفور المعلوم بحق سورة المباركة الفاتحة مع الصلوات رب العالمين الرحمن الرحيم مالك يوم الدين صراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الله بتون شهيدlerimize rahmet eylesin Ferhat amimiz ev sahibi olarak İsmail'in evine bütün ziyaretçileri davet ediyor İsmail'in اللهم صل على محمد وآل محمد اللهم اغفر لي لتها يا كنا بتوعنا كنا مستعدين صراط المستقيم
اللهم صل على محمد وآل محمد. اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات. اللهم اغفر موتانا وسلم أحياءنا بحق محمد وآله وبالفاتحة. اللهم إياك نعبد وإياك نستعين صراط الذين أنعمت عليهم غير المغضوب. بسم الله الرحمن الرحيم. Baba Hüseyin'im ölüptür, el kerbe.
bağlandı, əhvil qolu bağlandı, çatlı bir yan dəvəcə, ərkədə ürək dözməz bu həsrətə. Gələk qardaşım, ürək dözməz bu həsrətə. Gələk qardaşım, hər sirrimi bilən qardaş, zaman getmişsən. Hər sirrimi bilən qardaş, zaman getmişsən. Qardaşı ömrümüzə verib işgəncə, gedişin ömrümüzü verilmiş gəlsən. Körpə balam səni səslər hər gecən. Körpə balam səni səslər hər gecən. Deyər bir vaxt gələn qardaş, zaman getmişsən. Deyər bir vaxt gələn qardaş, zaman getmişsən. Sənin anım günün gözlər ağlayır. Akşin deyil, bacur zinət ağlayır. İsmail deyil, bacılar zinət ağlayır. Səcini budur, oğul atanın gözünün qabağında can verən. Bundan səcini budur, susuz can verən. Peyğəmbər balası İmam Hüseyin əleyhissalam gəldi, gördü Əli Əkbər can verir. Başın qoydu dizinə, dedi oğul, üzümə yaxşı baxardın. Hara getdi o baxış, ədəbli bala, baxa bilmirsən bir kəlmə danışay bala. Əssəlamu əleykum ya əhl-i beytin nübüvvə, əssəlamu əleykə ya əbə əbdillah, Allahum ərzubna fid dünyə ziyarətə Hüseyin əleyhissəlam. Və fil ahirəti şəfaətən Hüseyin əleyhissəlam. Cəm ölənlərimizin ruhları şad, valideyn ustadı müəllimlərimizin ruhları şad, cəmiyyən şəhidlərimizin ruhları şad, əziz şəhidimiz, əziz qardaşımız, balamız İsmailin ruhu şad. Və bil qəffar əl fatihəti məəssəlavat. Allahümə səllələ rəhəm. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له Allah qəbul eləsin. Şəhidin yaxınları istəmişdi oxudum. Əgər baş ağrı oldusa bağışlayasın inşallah. Onların sözünü gərək yerə salmayaq. Allah rəhmət eləsin, Allah səbir versin inşallah. Allah qəbul eləsin, Allah şəhidlərimizə rəhmət eləsin. Bismillah. Hacı Seyfur qardaşımızı Allah sabahlar. Sən yandın, nə? Sən başına gələk.
Allah qəbul etsin. Allah qəbul etsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Cəmi şəhidlərimizin ruhuna salavat. Allahumma salli ala Muhammed. Allah yan verəy öz Allahlığı xatırına. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Amin. Allah yan verəy öz Allahlığı xatırına. Allah şəhidlərimizin atalarına, analarına, ailə üzvünə, balalarına, qardaş bacılarına səbir versin inşallah. Amin. Allah vətənimizi qorusun inşallah. Allah xalqımızı, əskərlərimizi, zabitlərimizi, səngərdə olan əzizlərimizi Allah özü pənahında qorusun inşallah. Allah xalqımızın aqibəti xeyr eləsin inşallah. Allah gələn günlərimizi xeyirli eləsin inşallah. Allah and verək öz Allahlığı xatirinə. Allah bu xalqın, millətin, düşmənlərin məhv-i nabud eləsin inşallah. Allahümme teqabbel hasenatil muhsinin, la siyyeme hazel ihsan, bihaqqi ayatil Qur'an ve bil fatiha. Allahümme salli ala Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alemin. الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد Allah qəbul eləsin. Allah şəhidlərimizə rəhmət, qalanlarına can sağlığı, səbr versin. Allah burada şəhid valideynləri hamısı əyləşiblər. Allah hamısına səbir versin. Allah vətən xalqımızın, millətimizin hamısına səbir versin inşallah. Allah rəhmət eləsin. Allah qəbul eləsin. Qazilərimizə Allah qazilərimizə sağ can versin, uzun ömür versin. Bəli, Allah ordumuzu qərəfində qorusunda saxlasın. Amin. Əsgər balalarımıza rəhm eləsin. Amin. Canlarını sağ eləsin. Amin. Düşmən üstə qələbə salsınlar. Amin. Prezidentimizin başı uca olsun, dili uzun olsun. Amin. Ölkələr yanında həmişə başı uca olsun, sözü ötkün olsun. Amin. Allah şəhidlərə rəhmət eləsin, qalanların canını sağ eləsin, qazilərə Allah onlara səbir versin. Can sağlığı versin, analar toyları görsün. Bu analara da Allah səbir hövsələ versin. Allah ölənlər rəhmət eləsin. İmam Həsəndən, İmam Hüseyndən, Allah tələ balaları ayrı sağlığı, şəhid balaları. Allah əskərlərimizin canını sağ eləsin. Ay Allah, qələbə çalsınlar. Allah fizikən bu müharibəni yox eləsin. Allah hamısını dinə yola gətirsin. Amin. Ölmüşdür orada düşən həftə oldu.
Elhamdülillahi rəbbil aləmin. Amin. Allahumma təbəqəl ihsan. Amin. Həsənətil müsin. Amin. Siyaməl ihsan. Amin. Haqqı imam. Amin. Haqqı qura. Amin. Qəbuli ihsan. Amin. Haqqı ümmətin surətil mübarəcəsi. Amin. Həqə səhələ. Amin. Yağmur ne her gelecek.